Qusarda bir nəfərin ölüb, 3 nəfərinin xəsarət aldığı yol nəqliyyat hadisəsi baş verib. Hadisə Qusar Şahdağ yolunun 26-cı kilometrliyində qeydə alınıb. Əniq kənd sakini Əmir Günəy Firdovsi oğlu Əmir Aslanovun idarə etdiyi Opel markalı avtomobillə hərəkətdə olan zaman idarə etməni itirib və avtomobili dərəyə aşırıb. Hadisə nəticəsində 1993-cü il təvəllüdlü İsmixan Ədalət oğlu Şəkərov həyatını itirib. 1994-cü il təvəllüdlü Əmir Günəy Firdovsi oğlu Əmir Aslanov, 1993-cü il təvəllüdlü Abuçin Osman oğlu Osmanov və 1994-cü il təvəllüdlü Tofiq Əziz oğlu Kərimov ağır xəsarət alıb. Qəza zamanı vəfat edən sərnişin Şəkərovun meydi deformasiyaya uğrayan avtomobildən çıxarılaraq aidiyyatı üzrə təhvil verilib. Yaralılarsa Qusar rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Faktla bağlı araşdırma aparılır.